Salam, öz qiyamı ilə İslam'a və müsəlmanlara, İslam ümmətinə yeni həyat bəxş elədi. Bu danılmaz bir həqiqətdir. Peyğəmbər sallallahu əleyhi və səlləm öz qiyamı ilə dinin dirçəlişinə səbəb oldu və dinin aradan getməsinin qarşısını aldı. Dini dirçəltdi. Mirzə Ələkbər Sabir, Allah rəhmət eləsin, öz dövrünün müsəlmanlarına, məxsusən aparıcı şəxslərə ünvanladığı tənqid şeirlərindən biri, tənqidli şeirlərindən birində belə deyir: "İmanımızı etməliyik, böyləmi ifa? İslamımızı qılmalıyıq, böyləmi ehya? İslam o deyilmi ki, cigər cuşeyi zəhra can verdi yolunda, susuz alqan arasında?" Yəni bu şeirdən də görsənir ki, İslam İmam Hüseyn əleyhissəlamın vasitəsilə ehya oldu. Ki biz onu necə ehya edirik? Mirzə Ələkbər Sabirin sözü budur. Ki İmam Hüseyn canı ilə, malı ilə, qanı ilə, hər şeyindən keçdi ki da İslam ehya olsun, İslam dirçəlsin. Amma biz nə iş görürük? Öz İslamımıza, öz imanımıza qarşı olan məsuliyyətimizi necə yerinə yetiririk? İmam Hüseyn əleyhissəlam belə desək, təqribən peyğəmbər görən işi gördü. Peyğəmbərin bir növ missiyasına oxşar bir missiyanı həyata keçirtdi İmam Hüseyn əleyhissəlam. Məsələn, biz Qurani Kərimə müraciət edəndə ayələrin birində və bir çox ayələrdə bu məsələ var. Birində də bəyan olunur ki, peyğəmbərin keçmiş kitablarda, keçmiş səmavi kitablarda olan vəsfi qeyd eləyir Qurani Kərim ki, o kitablarda peyğəmbər necə vəsf olunmuşdu? Onların birində Quran buyurur ki, peyğəmbərin xüsusiyyətlərindən biri bu idi: "Yəzəu anhum israhum vəl əğlalə lləti kanat əleyhim." Peyğəmbərin xüsusiyyətlərindən biri bu idi ki, gəlib, gələcək, yəni kitablar xəbər verirdilər İslam peyğəmbərin barəsində ki, ümmətin, insanların, bəşəriyyətin üzərindən ağır yükləri götürəcək və boyunlarına, qollarına bağlanmış zəncirdən onları azad eləyəcək. Vəl əğlal, o zəncirlər ki, onların boyunlarına və qollarına bağlanıb, onları azad eləyəcək. Baxın, bunun mənası həm maddi, həm mənəvi baxımdandır. Yəni həm o insanlar ki, bəzilərinin zülmünə məruz qalırlar və doğrudan da maddi baxımdan qolu, boynu zəncirlənmiş hesab olunurlar. Bir digər tərəfdən də dünyapərəstlik, dünyaya bağlılıq, dünyanın şəhvətinə əsir olmaq. Bu özü də bir zəncirdir insanın boynunda, insanı əsir eləyən amillərdir. Peyğəmbərin missiyası bu idi ki, insanları həm maddi, həm mənəvi baxımdan azadlığa çıxartsın, onlara azadlıq bəxş eləsin. Bu peyğəmbərin özündən əvvəlki kitablarda olan vəsiflərindən biridir. Baxın, biz İmam Hüseyn əleyhissəlamın gördüyü işə müraciət eləyəndə baxanda görürük ki, eynən peyğəmbərin gördüyü işi görür İmam Hüseyn əleyhissəlam. Məsələn, Ərbəin ziyarətində biz belə oxuyuruq ki: "Allahumma inni əşhədu ennəhu vəliyyukə və bunu vəliyyik." İlahi, mən şəhadət verirəm ki, İmam Hüseyn əleyhissəlam sənin vəliyyün, sənin dostluğun, sənin insanlara rəhbər təyin elədiyin şəxsin oğludur və özü də rəhbərdir. Və bu kimi sözlərdən sonra gəlib bu hissiyə çatırıq Ərbəin ziyarəsində ki, İmam Hüseyn əleyhissəlam nə iş gördü: "Və bəzələ muhcədəhu fik liyəstənqidə ibadəkə minəl cəhalə və xeyrətəl-vəlalə." İmam Hüseyn əleyhissəlam öz muhcə, ürəyin qanına deyərlər. Bədənin müxtəlif hissələrində insanın qan var. Amma ürəyin qanı muhcə adlanar ərəb dilində. Biz Allaha müraciət edirik, deyirik: "İlahi, İmam Hüseyn əleyhissəlam o şəxsdir ki, öz ürəyinin qanını verdi ki, sənin bəndələrini azğınlıq heyrətindən xilas eləsin. Sənin bəndələrinə cəhalətdən nicat versin, cahillikdən onları Nicat versin. qurtarsın və nicat versin." Və bu eynən peyğəmbərin işidir. Peyğəmbərin həyatına biz baxırıq, peyğəmbər də insanlara zəlalətdən, zəlalət
taşqınlığından, azğınlıq taşqınlığından çıxartmaq üçün, onlara nicat vermək üçün seçilir və təyin olunur. Onları cəhalətdən, onların cahilliyi ilə mübarizə üçün Peyğəmbər məbus olunur. Bu, baxanda müqayisə eləyəndə nəticə alırıq ki, sanki İmam Hüseyin əleyhissalam Peyğəmbər gördüyü işi görür və onun işini həyata keçirir. Peyğəmbərin öz ziyarətində də var, şənbə günündəki Peyğəmbəri ziyarət edirik. Müxtəlif günlərin müxtəlif məsumlara aidiyyəti var İslam dinində. Şənbə günü də deyirlər, məxsusdur əziz İslam Peyğəmbərinə və o günün xüsusi ziyarəti var Peyğəmbərinə bağlı. O ziyarətnamədə də deyirik ki, ilahi, sən bizi Peyğəmbərin vasitəsi ilə azğınlıqdan xilas elədin, bizə nicat verdin. Və Ərbəyin ziyarətində də bu sözü İmam Hüseyn ilə bağlı Allaha deyirik. Bu, Peyğəmbərlə İmam Hüseyin ə.səlamın oxşar xüsusiyyətlərindəndir. İnsanları və Allahın bəndələrini çaşqınlıqdan, zəlalətdən nicat vermə məsələsi. Amma fərq bundadır. İmam Hüseyin ə.səlamla Peyğəmbərin arasında olan fərq budur ki, əlbəttə bir çox fərqlər var, biri də budur bu məsələdə. Ki, İmam Hüseyin təzə din gətirmədi, yeni ayin təqdim eləmədi insanlara. Əslində, eyni ilə həmin din idi ki, Peyğəmbər gətirmişdi, sadəcə onu dirçərtdi, onu insanların yadına saldı, o sünnətlər, o dəyərlər, İslami dəyərlər ki, unudulmuşdu, onları insanların yadına saldı və o dəyərləri İslam ümmətinin arasında dirçərtdi. Və bu cürdür. Amma Peyğəmbər təzə din gətirmişdi, təzə ayin gətirmişdi. Bu cür müqayisə edirlər, deyirlər ki, bənzətmə belədir. Deyirlər, əgər biz İslamı bir ağaca bənzətsək, bir ağac şitilinə bənzətsək, onu əkəni Peyğəmbər idi, Peyğəmbər o ağacı əkdi, İmam Hüseyin ə.səlam da öz qanı ilə o ağacı suvardı ki, o ağac meyvə versin, çiçək açsın və səmərə versin. Bu bənzətmə, dəqiq bənzətmədir bir növ və doğrudan da İmam Hüseyin ə.səlam öz qiyamı ilə, öz canfəşanlığı ilə bu ağacı suladı və qoymadı o ağacı qurusun, qoymadı bəzi insanlar o ağacı kökündən çəkib atsınlar və ümmət və gələcək nəsillər bu neymətdən məhrum olsunlar. İmam Hüseyin ə.səlamın gördüyü iş məhz İslamın